UEFA Konferans Ligasının 3. təsnifat mərhələsinin Neftçi və Beşiktaş klubu arasında maçı Türkiyənin Haber Global telekanalında canlı yayımlanacaq. Bununla əlaqədar kanalın saytında və sosial media hesablarında paylaşım edilib. Qeyd edək ki, avqustun 10-da Neftçi Arena'da baş tutacaq Neftçi Beşiktaş oyunu Türkiyə vaxtı ilə saat 20-də, Bakı vaxtı ilə isə saat 21-də start götürəcək. Görüşü Lukas Fandrin rəhbərlik etdi. İsveçrəli hakimlər briqadası idarə edəcək. Xatırladaq ki, Neftçi Konferans Ligasının 2-ci təsnifat mərhələsində Bosniya və Hersegovina təmsilçisi Jeleznicardan güclü olub. Beşiktaş isə 2 oyunun yekununda Albaniyanın Tirana kollektivini məğlub edib. Əlavə edək ki, Neftçi və Beşiktaş klubları arasında cavab qarşılaşması avqustun 17-də İstanbulda keçiriləcək.